Bu əsas prospekt yolunda ev axtaran müştərilərimiz çox idi. Sizə jackpot tapmışam, bir siz orada. Bax, Xırdalan Kristal Abşeron 2 əsas prospekt yolunun kənarında. Bir dənə mənzil tapmışam ki, qiyməti bal, ev bal, içi dolu. Hara? Getdi evin əsas giriş hissəsinə. Əziz insanlar, dəyərli müştərilərimiz, sizə bir dənə ev göstərəm. 116 minə belə bir ev yoxdur satışda. Yəni sən ikinci belə bir evə tapa bilməzsən. İpotekaya yararlıdır, sənədi kupçadır. İçi də tam dolu əşyalıdır ha. Hamam sanuzel aksesuarlarla təchiz olunub. Hazır. Bax, keç o tərəfdən göstər. Xalça palazlar kimi ev gəlsin qoyub ki, qardaş, bu evi mən sənə çiçək kimi təhvil verirəm. Yəni köç, yaşa. Burada yerləşir evin yataq otağı. Bax, belə bir yataq. O tərəfə keçib kurqom göstər yataq otağını. 54 kvadratdan ibarətdir. Sənəti kupçadır. Kupçası hazır əllərdir. Surət qatarının yanında belə bir şey yoxdur. Gəl. Giriş hissəsi amma ləzzətlidir. Görürsən nə qəşəng aboylar vurub, lüstr asıb, səliqəli kişi iş görüb də. Zaldır. Zalın mətbəxlə zal bir yerdədir. Bax göstərir qəşəng mətbəx mebeli. Zalın da genişliyi qaydasında qalıb. Bax. Görürsən zalda qaydasında qalıb. Ha, yəni pis gündə deyil. Gəl bura, bura gəl, bura. Gizlin şeylər var ya burada, hələ bilmirsən sən onları. Televizor gizlənib qalıb burada. Kondisioner, hər şey yerində. Zalın pəncərəsi də prospektə baxır. Dəyərli izləyicilərimiz, 54 kvadrat 116 min manata jackpot bir şeydir ha. Yəni belə bir şey sən axtarma, Xırdalan şəhərində yoxdur. Ən əsas da bax bu deyə. Buna bax. Ən əsas çıxdın 3-cü mərtəbə prospektə baxır. Ətrafdakı hamı tanıyırdı onsuz da. Əsas yolun kənarı. Sağ olun, özünüzdən müğayət olun, gəlin bu evi alın. Sağ olun.